İkinci Qarabağ və Aprel döyüşlərində iştirak etmiş ehtiyatda olan kapitan Elmar Allahverdiyev 2017-ci ilin aprel-iyun aylarında istintaqın Tərtər rayonunda aparılması, hökmün Tərtər hərbi məhkəməsinə çıxarılması və s. kimi səbəblərdən dolayı Tərtər iş olaraq adlandırılan hadisələr və başına gələnlərlə bağlı kanalımıza geniş müsahibə verib. Təfərrüatlar video reportajda. 2016-cı ilin aprel döyüşlərində mən ona kimi hiss etmişəm, elə bilmişəm ki, düşmən qarşıdadır. Tam səmimi deyəcəm. Artıq aprel döyüşündə baş verənləri real görüb yaşayandan sonra mən anlamışam ki, əsas və qorxulu düşmən bizim elə arxamızdadır. Bəli, aprel döyüşünün Seslan kənd istiqamətində mənim kəşfiyyat bölməm öndə gedən bir bölmə olub və reallıq şərait tam başqa bir şey olub. Reallıq o olub ki, artıq biz keçid məntəqəsində satanda hətta yerdəki minaların çıxarılmamasını, təmizlənməməsini şahid olmuşam. Əsas da dediyim, bax bu, həmin mutasiya bölmə gənc əsgərlərin təyin olunması artıq hər şey idi. Döyüş gecəsi, bəli, həmin təyinat rayonuna çıxdıq, keçid nöqtəsinə çatanda biz baxdıq ki, minalar təmizlənməyib, amma məruzədə hamısı təmizdir, hazırdır və mənə əmr olunur ki, gənc əsgəri və öz bölmələrin o sahəyə sal. Bəli, minalanmış sahəyə mən salmalı idim. Və mən orada belə bir sual etdim ki, kimsə cavabdehlik daşıyırmı? Bu gənc əsgərin bir nəfəri miniyə düşərsə, o qalan 99 dənəsi yerində oturacaq. Var belə dedim cavabdehlik daşıyan. Təsəvvür edin, orada bir həmən bu istehkamçı var idi, orada bölük komandiri var idi. Nazir Məmmədov familiyasında. Mənim hərbi qulluqçum ki, onun mən yanına mühafizə verirəm, o işin aparması üçün mühafizə verirəm. Mənim birdən hərbi qulluqçum qayıtı dedi ki, sən gələ hoppandı, dedi komandir, bu kimdənsə telefonla danışır və deyir ki, mən gedirəm, keşfiyyat gəlmir. Hətta belə bir söz. Amma halbuki mən artıq səngərdə dediyim o böyük rəhbərlərlə bunun qırğınına aparırdım. Ki, bu təmizlənməyib, bu belədir, gənc əsgəri niyə salırsan ora? Düzü, mən bir balaca orada belə deyək, özümdən çıxdım. Mən çıxdım onun yanına, dedim, tüşka bağma. Balanda mən gələcəm, dedim. Ondan sonra bölməm gələcək. Və ikimiz, bu arxasında mən, çıxanda mən söndüm ki, mənim bölməm arxamdadır. Və bir şeyə mən nəzər etdim ki, planda axı bizlər gedəndən sonra bizim texnikalar dalından gəlməli idi, zirehli texnikalar. Amma baxdım ki, sordum hələ orada mən bir neçəsindən ki, bu tanklarımız hanı? Dedilər ki, tanklar qayıtdı. Necə qayıtdı? Dedi, hə, qayıdıb. Yenə belə maraqlı bir nəticə. Amma biz artıq o istiqamət çatana kimi 3 dənə gənc əsgər balamız şəhid olmuşdu. Üstümə qüvvə gəlir. Artıq düşmən bildi ki, mən bunun mövqeyini aldım. Üstümə artıq qüvvə gəlir, mən arxaya rabitədə qışqırıram ki, bəs vursun, artilleriyə filan nöqtəni vur, filan koordinat vur. Vuran yoxdur. Axırda nə deyildi mənə? Mərmi qutarıb. Nə mərmi gətirən var, nə köməkdən var. Bir dilim də qışqırıram ki, posta artıq götürmüşəm, heç olsun gənc əsgəri salaq bura, səngərərə. Yəni, o düzənlikdə qalmasın. Rəhbər dedi, yox, mən burada duracam, mən belə idarə edirəm. Bunlar hamısı, yəni, radio danışıqlarda varam. Sonra görə hər dəfəsində deyirəm ki, inşallah çıxarılanda onlar hamısı üzə çıxacaq hər şey. Ali Başkomandanın ayın 2-si, may. 2-si, may 2016-cı il tarixdə Tərtər rayonuna sırf bilirsiniz, düşmən həmşək kimi eyni qayda ilə mülki insanlara atəş açması, bir çox evlərin dağılması, həm o ailələrə baş çəkməsi, həm də öz döyüşçüləri ilə görüşməyə gəldi. Bəli. O görüşdə qəfil, həqiqətən heç kim üçünə bilmir. Hətta baxırsınız, orada şəkillərdə də, çəkişdə də var bizim saçımız, adımız nə vəziyyətdədir. Çünki ancaq səngərlərdə olurduq. Yəni, ara düzdür, müharibə dayanıb. Sülh razılaşması var, amma belə dayanmıyor, bir qırğındır. Hər gün artilleri də atırdı, sniperlər də atır, silah da atır, yəni belədir, vəziyyət budur. Razılaşanmırdı düşmən, sırf bu talışda əldə olunan bir 10-11 postu, Allah rəhmət eləsin, cənab generalımız Polat Həşimovun sayəsində olan postlar. Amma sülh məramının orada, o sayda qırılması, Murad Mirzəyev, deyirəm, Pənzəlidir, Samiddir, Mühiddir, mən bu adları görəndən sonra erməni bunları, təsəvvür edin, efirə verdi. Bəli.
YouTube'da hələ də var onlar. Və yerdə hətta neytral ərazidə qalıb, şəhid olub da. Yəni bilirsiniz, orada onlar 6-7 kilometre yaxın neytral ərazidə, yəni düşmən içinə girib. Buranı qayıdıb qaçan vəziyyətdə artilleriyadan şəhid olub. Məni nə cəlb etdi? Yerdə şəhid neytralda artıq ad familiyasını yazıb erməni. Rütbəsi, vəzifəsi, ad familiyası. Buyurun. Fikirləşirəm. Yəni özü də kim müstəqillikdə heç vaxt biz ki özünə aid heç vaxt heç nə götürmür. Və Ali Baş Komandan ikisi tarixində gələndə məni dərhal Müdafiə Naziri Zakir Həsənov, Baş Qərargah rəisi Nəzməddin Sadıqov və 1-ci Ordu Korpusunun komandiri Hikmət Həsənov çağırırlar. Və Müdafiə Naziri, ay cənab prezidentlə bu forumda görüşürsüz, əlini sıxmaq olmaz. Nə bilim, belə-belə. Və ondan sonra Baş Qərargah rəisi və Hikmət Həsənov ondan ayrılandan sonra Müdafiə Naziri məni çəkirlər kənara. Elə bir vərəqdə 5 cümlə, 4-5 cümlə Seyid Sultan almışıq. Ən əlverişli yüksəklər götürmüşük. Belə olub, düşmən nəlum vertolyotla hücuma keçdi, vermədik, falan elədi, eləmədik. Yəni biz belə döyüşün hətta fonu belədir, hər şey dəyişib. Düz oldu dedim. Sən mi deyəcəm, oldu dedim. İndi Baş Qərargah rəisidir. Birisi ki, orada sırasında da tək tük insan onun sözünə atqaz gedib. Ali Baş Komandan qəfil otağa girdi. Komanda verdim. Tam sən mi deyəcəm, o deyirəm, əl sıxma məsələsi. Hətta şəxsiyyətimi çatdırma yadımdan çıxıb. Allah hamd olsun. Bir anda yadıma düşəndə özümü itirdim. Maşallah, şəxsiyyət hamısı beton kimi. Dedim, çıxacaqlar indi əlini zadı, problem çıxar. Cənab prezident özü bax çıxışını etdi. Ondan sonra kameraman otağı tərk etdi bizlə şəxsi. Yəni kamera düşməsin deyə təsəvvür edin. Kimin nə çətinliyi, nə problemi. Və qəfil kimin nə sözü var mənə. Deyəndə siz demə mən həmən an əlimi qaldırıb ayağa durmalıyam və bu deyilənləri mərz etməliyəm. Mən o otaq müddətində qərar verdim ki, demək olmaz. Yəni mən zabit ölkə başına alada bilmərəm. Qısa və konkret. Mən bunu demədim. Artıq onda anladım ki, mənim 17-li həyatım bununla da bağlandı. Və Ali Başkanından gedəndən sonra bu dediyim Nəzməddin əlini belə yerlədi və mənə nalayıq bir söz dedi. O sözdən sonra dəqiq bildim ki, mənim artıq kariyeram bitdi, burada da bitdi. Cənab Ali Başkanı görüşdən sonra iyul, hə, bunlar mənə artıq başladılar nəyə, təzyiqə, nə? Seçilən əməliyyatını pozalmaz sən etmirsən. Bəli, deyirəm ki, niyə? Sən keçməmsən ona görə. Deyirəm ki, ərazi təmizlənməyib. Deyir, təmizlənib. Bu təzyiqlərdən hiss elədim ki, elə o Nəzməddin Sadıqovun barmağı yadıma düşdü. Ki, budur məsələ, bu başlayır. Ərazi orada, biz burada. Siz deyirsiniz, təmizləyib, mən deyirəm, təmizləməmişim. Gidəyəm, baxan. Necə fakt? Gidək, baxaq. Təmizlənən ərazi necə olur? Ən azından o, neyiniyir? Minan çıxardığında o, üzr istəyirəm, onun yeri qalırmı? Düz, ən azı deyirəm. Ən azı o gördüyü işlər bəli, o ipzad, dedim, deyəcəklə ki, bit götürmüşük sonra. Getdilər, həqiqətən baxdılar, gördülər ki, mən deyən, ərazi təmizlənməyib. Və ondan sonra mənim dərhal əmrim gəldi başqa yerə. Görən boy rəniyən sayılar psiyyə komandir, kəşfiyyət komandiri. Və aprel ayının 28-i mən çıxdım məzuniyyətə. Bəli, mən məzuniyyətə çıxdım 10 günlük. Ayın 4-üdür, özü tərsliyindən gəlib çıxmışam tərtərə, öz ayağımla. Təsəvvür edin, həmən tərtər bölümün müddətən artıq hərbi qulluqçusundan Anar Məmmədov. Zəng etdim bəli ki, Anar buradayım, istəsən, gəl görüm səni. Ha, dedi komandir, baş üstə və gəldi yanıma. Girdi, görüşdü, oturduq. Elə oturan kimi Anar dedi ki, bəs komandir, xəbərim var xəbərdən. Nə? Dedi, bə, milləti qururlar. Dedim, niyə? Dedi, bə, xain tutublar. Təsəvvür edin, Anar mənə danışır və stolda da hamişidir. Dedim, xain tutublar. Dedi, hə. Dedim, nəsə nə vərdik elə deyirsən, tutublar, milləti qururlar. Dedi, hə, komandir, bir ucdan gedir. Aparırlar, part, apart. Bu an mənə hərbisə komandirimdən gedir. Öz hərbisə komandirim. Polkovnik Əflatun Nuriyev.
Nuraliyev. Götürürüm. Ben de normal qayda. Buyurun can pogoni. Arz edirəm. Sən hardasan? Deyirəm tərtərdə. Bilir. Harda? İnanmır eşdiyinə. Deyirəm tərtərdə. Nə varsan ki burada? Deyirəm dostlarımın sonra yiyirəm. Hə, sən o köhnə yerin var da bizə gəldiyin. Mən axı tərtərdən getmişəm görən boya. Köhnə yerin var. Ha, deyirəm bəli. Oraya gələ bilərsən, oraya gəlməlisən. Yoxsa gəl bura dedi. Deyəndə bu artıq mənim şəxsi öz əlaqə nömrəmə zəng vurub. Sim nömrəmə zəng vurub. Dedim ki, axı mən mülki formadayam. Yəni müəyyən məzəhətəyəm. Dedi, bir ox gəl. Dedim, yaxşı. Çöndüm, dedim, anar, ora çağırır, komandirimiz də oradadır. O dedi, döyülmə yerinə. Hə, uşaqlar, gözlüyün gəlirəm. Dostlarıma deyirəm. Durdum, keçdim anarın maşından. Mən maşınımı yolda saxlamışam özüm. Anarın maşından keçdim, dedim ki, anar, maşına dedi, hə, dedim, mən tez onda saldır ora. Elə durduq. Artıq bir 20 metr zadı qalmış qapıdan içəri girişə. Mən səsləri eşidirəm. Və bina içinə girəndə, boşuna plökün hamısı qon. Təsəvvür edin. Küləşirəm, ha, bu nədir? Bunlar yenirlər bu cəmaata. Gəldim, bax, ikinci mərtəbəyə qalxdım. Amma yenə də kəşfiyyatçıyıq, soyuqqanlıyıq. Və bu an qarşıma çıxır Mübariz Rızayev, polkovnik. Bu onda həmin illərdə Hikmət Həsənovun birinci maviniydi. Korpusun qərəgərəyəsi. Bəli, təyin olunmuşdu. Mübariz Rızayev təyin olunanda hətta təzə gəlib, siz demə, hadisədən qabaq təyin olunub o. Mən bu adamı görmə, biz üz-üzə gəlməmişik, təsəvvür edin. Baxın, bu hadisə planlaşdırılıb bu tarixə və Mübariz Rızayev bu korpusu qərəgərəsi təyin olunub. Gəl bura, gəl bura deyib, belə qoluma girdi, aparır. Bu qoluma girdi, mən elə bildim ki, bəlkə bunun da mən yadında qalmışam ailəvi məktəbdən. Bu qapını döyüb açdı, dedi, bəs siz olar, canım general, bəs gəldi kəşfiyyat komandiri. Gəlsin, gəlsin. Hikmət Həsənov, bəli. Hikmət Həsənov məruzəni etdi. İçəri gəldim, gördüm Hikmət Həsənov da başda, hərbi səkanı, köhnə hərbi səkanında otağı olub ora. Həmin onun kreslosunda oturub. Amma yan yörəsi ham oradadır. Bütün öz mavinləri, qiyas daxil. Sonra hərbi səkomandirləri, hamısı. Əflatın da demə, siz demə, bu otaqdan mənə zəng edirmiş. Dedi, bəs artıq biz hər şeyi bilirik, danış. Dedim, nəyi? Deyəndə dedi ki, sən xainsən. Buna da bax belə gülümsədim ki, təzə çıxdı bu da, bax belə. Və danda simam dəyişdi, qəfil dedim ki, fakt qoy ortaya yəni. Dedi, faksat da var, özünün danışmağını istəyirik. Dedim, yoldaş general, əlim zadım fərəqətdən bıraxdım. Burada, baxın, gözüm görə-görə onlar mənə torba tikir. Dedim, yoldaş general, fakt bir də deyirəm. Qoy faktı, burada yox, dedim. Çıxart dedim, bax, xalqın qarşısında kəs başımı, dedim. Qanım halaldır hamınıza. Yəni, o otaqda olmuş söhbətdir. Bu artıq keçdi təhqirə. Hikmət Həsənov dedim, sənə sübut eləyəcəm. Gətirin, dedi və mənə də qayıtdı ki, danışmasın. Bunu deyəndə bu zaman bu otağa mənim həmən o dediyim 2014-cü ildə bəli Yusif Əsadov başlı leytenant rütbəsində Yusif Əsadov gətdilər. Onun da gözü bağlı, əli bağlı. Amma otağı belə əldədi, tutublar. Amma vaxtı ki, darmadağındır. Yusuf. Və birdən baxdım ki, Yusufu gətirən başında maska. Bədənindən tanıdım ki, aprel döyüşündə mənim tabisində döyüşən zabitimdir. Təsəvvür edin. Və o anda düzü sevindim ki, bu ki bilir məni, bu ki görüb. Bu danışsa desə belə, mən buna deyəcəm ki, sən danış, sübut elə. Başladı, general sual verdi ki, Əsədov, bu da zorla gördüm nəfəs alır ətdir. İçinə başına kimi dağıtmışdılar bunu. Qarbiqatsa da sınıb onun, barmaqlarını qırıblar, dırnaqlarını kəsilib çıxarılıb hamısı. Nəsə, deyildi ki, Əsədov, daha da dedi ki, bəl canım görür, bəl canım görür. Dedi, Allah verdi vaxtında dediyi bir deyil. Və başladı Əsədov danışmağa. Amma əfsuslar olsun ki, hamısı nə idi? Döyüşlə bağlı idi.
Məsələ budur. Döyüşlə bağlı, ay ki, mən döyüşürdüm, Elmar başıma silah dirədi, qoymadı döyüşüm. Ay biz gedirdik keçməyə, Elmar tanka qıraqda nəsə deyir, tank bizi vurdu. Halbuki məni vurub, ya tank. O tank vurulan yerdə bu olmayıb bu adam. Nə də ki, biz döyüşdə rastlaşmamışıq. Bunun tam başqa bir bölmənin zabitidir. Mən isə öz briqadanın kəşfət bölməsi komandiram. Bunun mənə adəti yoxdur, nə tabiçiliyi yoxdur. Bu danışdıqca sırf döyüş haqqında mən sevinməyə başlayıram içimdə ki, bax bunu gətirən bilir. Yanımda bu olub da, zabitimdir. Danışdıqca da mən onu gördüm ki, çox su olacaq. Deyəsən bunu öyrədə bilər də artıq. Və belə bilib şey elədim. Əlmə bilərdim ki, yəni bir dəqiqə generalə. Dedim bunu qoy qırağa, yəni belə də, yəni ki, bunu başa üstündə ölüb bu. Dedim onu danışdırıq, onu gətirən işarə verdim, ha belə əlimlə. Bunu da hamı görür, ax, otaqda doludur adam. General böyle durdu, durdu. İki nəfərdir Əsədov gətirən. Dedi ki, aparım, amma sən dur. Belə, sən dur. Bəli, adını demədi, dedi, sən dur. Bu durdu, dedi, çıxart başına kimi. Çıxartdı, çıxardan kimi gördülər, həqiqətən düz tanımışam, öz zabitim. Leytan Nəbiyev, dedi, sən nə deyə bilərsin? Mən də elə sevinə-sevinə Nəbiyevin ağzına baxıram, təsəvvür edim. Amma yenə deyirəm, inanıram. Həqiqətən, mən bütün bölməmə həmişə inanmışam. Çünki ölümə gedən adam, kürəyini söykədiyi insan, ondan əziz, ondan etibarı işin olmur həyatda. Tam səmimi deyirəm sizə. Nəbiyev dedi ki, canım general, bəli, mən bu insanı tanıyıram, mənim komandirim olub, bu döyüşdə də yanımızda olub və əvində gedib. Əsad o deyənlər hamısı yalandı. Bunu belə deyəndə mən söndüm hikmətin üzünə. Bu düzünü deyən, hətta nəinki hikməti, hamı otaqdaşı, hamısı belə söndü Nəbiyev, siz necə baxdı? Böyle vəhşi kimi ki, sən öldün, təsəvvür edin. Düzü dedi ama kişi kimi o. Və nə olub? O da siz demə işkəncədə olub. O da idmansıdır. Onu da bu mövziyə qatıblar. Hikmət Həsənova söndüm ki, sevinə-sevinə, dedi, kişi dedi. Bax, mən oyam. Hikmət dərhal bunu söyüdü. Çox ağır bir söhüşlə söhüdü. Söhəndə artıq qərara gəldim ki, ya, mən getməliyəm. Yəni, bura düşməliyəm. Sırf bu işgəncə girməliyəm. Düzü başa düşdüm. Bu nəyə vaxt deyirmiş? Kesikəndə, bunlar istədik olmaca, dedim, gedirəm, əlvəcək. Elə çıxdıq qapıdan. Qapıdan çıxdıq. Gördüm o yandan bir-bir. Hazırdır otaq, hazırdır. O otağı boşaldıblar. Yəni, orada döylənlər çıxarıblar hamısını. Elə bu an arxadan nəsə dəydi bu oyunuma. Bir müddət beşini hiss etmədim. Biraz keçdi, sazından gəldi yerinə. Uca gördüm, əllərimiz hamı sıxıb daldan pis bağlayıblar. Elə oradaca paltarlarımız hamı tərtəmiz əlindən cırı çıxartdılar. Günüz gecəni bilmək olmur, göz bağlıdır deyə. Amma hiss edirəm ki, nəsə günü gündən ağırlaşıram. Əlbəttə, mən yer beton yer və buz kimi sudan tökür. Görürdüm ki, günü gündən keçir. Yəni, işkəncələr ağırlaşır. Buz kimi sudan tökür, tokdan verir. Yəni, verir, toku dana bilir. Nəsə demək istəyir, görür, o şey silir də, ki, mən keçinmişəm. Deyir, adım nədir? Deyirəm, gözdə görür, nədir mənim adım? Bax, Allaha and olsun, mən öz adımı, yəni öz adımı mən dəfələn unutmuşam orada. Nəsə başladılar, bax, bu dırnaq cırmağa, plasaq qopçu ilə, dırnaq çıxartmağa, nə bilim. Sigetdir, nədir, bax, belə şeylər basmağa. Üzr istəyirəm, bax, cinsiyyət orqanından belə toku verəndən sonra mən keçinmişəm. Ondan o nesilə yadıma gəlmir. Amma deyilən, deməli, 8-ci tarixində komaya düşmüşəm. Ayın 13-nə keçən gecə ayılmışam. Yoxsa 12-sindən keçən gecə. Ayılan kimi məni yenidən gətiriblər həmən şikəncə yerinə. Artıq işinə qoyamayıblar, xistatı olmalıdır məndə. Boynum işinə qoyamır. Vəziyyətimin ağırlığını görüb, həm də dövlət təhlükəsizlik xidməti artıq hər şeyi biləndən sonra dərhal gecə ilə göyəmənin maşından silah tapılıb, ona qol çəkəsən dedim çəkmirəm, təsəllini necə gör, vətən xəyanəti hara, odlu silah hara, ona da belə qol çəkdirənmirlər. Artıq qutarmışdım hər şeydən, bilirsiniz necə, bilirdim ki, öləcəm. Yəni, əlimə gözümə, izahat alanda gözümə asırlar, baxdım mən əlimə ayağıma ki, mənim əlim ayağım bu boyda gedirdi. Allah şahiddir ki,
Gangrena vermişdim bütün bədənim. Şişmişdi, çikləmişdi hər yerim. Burun şişib, göz şişib, ağız burun əyilib. Mən özüm-özümə deyirdim ki, mən bir şey ki, nəfəs alamırsan da. İstəyirdim ki, sinəmə də nəsə problem var. Üzü-üstünə böyrəyim böyük zədə vermişdi. Dedim ki, yox, elə deyəm, mən öləcəm. Dedim ki, mənim deyil o sula. Dedim ona, mən deyəni yazın, qol çəkim, nə? Dedim, yazın ki, mənim xəbərim yoxdur, mənim deyil. Belə də yazdılar ifadəmi və mən imza attım. İmza atan kimi, gecə saat 2-də, bazar günü, hakim gəldi ora. Bazar. Bəli, bazar günü, gecə saat 2-də. Hə, vəkil gəldi ora, dərhal məni 3 ay qətəbs mümkan tədbiri, silaha görə 228.1 statiya ilə ki, yəni mən təzir satmalıyam həkimə, artıq ölümcül vəziyyətdəyim. Və mən bir ambulansa, ciplər, dal qabaq, ondan anladım ki, artıq mənim tək... Heç kimi, ana nədir? Hə, yanvar ayının 29-u, 18-ci il bəli. Mən hakimə dedim ki, cənab hakim, əgər bugün günahsız verməkdə çəkinirsinizsə ki, ay Elmar işə qayıdacaq, ay kompensasiya istəyər birdən, sizə dedim, kişi kimi söz verirəm. Nə pul istəməyəcəm sizdən, heç nə. Amma nə də hərbiyə qayıtmayacam. Bax, o formanı geyməyəcəm dedim. Amma dedim, mənim dedim, o dünya dedim, fəxr elədi bir oğula. Bir belə ölkə dedim, qəbul edə bilmiriksə qəhrəmanımızı. Mən dedim, o formaya. Bu günlərim nələr baş verir? Bəli, ikinci döyüş oldu və mən nail oldum ona, sözümü dedim, öndə getdim. Füzulidə oldum, Hadrutda oldum, Qubadlıda oldum, Tux, Sığna, Daşaltı, Şuşaya çatçatıda yaralandım. Daşaltıda? Bəli, bəli. Daşaltıya ilk girən qüvvələrdən komandiri, kəşfiyyatın komandiri olmuşam. Orada da yaralandım. Füzulinin, Qubadlının, Şuşanın, bir də cəsur döyüşçü medalları ilə təltif olundum. Bu işi törədən, bu işə, üzr istəyirəm, təşkilatçılıq eləyən, icraçılıq eləyən, hər kəs yerindədirsə, mən hansı adla gedim girim ora? Kimə güvənim girim ora? Nazir də bu işin içindədir. Həmin baş qərargah rəstirdilər indi sağ olma. Hamısı bu işin içindədir bir sözlə. Başa düşürsünüz? Məsələ budur. Bugün mən Türkün yetirməsi, əgər Rusun o vaxtdan qalmaları böyük rəhbərdirsə, məni bəyənmirlərsə və məni hansısa bir yoluna ilişdirib öldürməyə can atacaqlarsa, mənim o sıralara qayıtmamın adı yoxdur. Bugün oğlanlarımın da sual verəndə deyirlər atam kimi kəşfiyyatçı olacam. Bu iş haqq ədalət yerini tutsa, Allah şahid ki, onların üçün istəyirəm, hərbiçi olsun. Açılmasın? Açılmasın, yox. Qoymayacağım da. Olmaz. Yəni, mən bir ata kimi onun yolunu təmizləyə bilmədimsə, yenə də günahkar özüməm. Yaxud mənim balam gedib, üzr istəyirəm, yenə də bulanın oyunun qurbanı üstümə hansısa bir şəhid deyib, bayrağın pükündə, yaxud belə bir hansısa bir Allah minizu, əlbəttə, başqa bir adına göndərərsən, onun mən ölüm yaxşıdır. Ən gözəlimizə qoymuram. Mənim nə qiymət verdin ki, mənim balama nə qiymət verəsin? Mən rütbə, pəxı, vəzifə istəyib, gedib xidmət etmək niyyətində deyiləm. Mən artıq o qəlbimdə qırılıb hər şey. Sadəcə, necə ki, bu ikinci Qarabağ müharibəsi iştirakım oldu, üçdə də olacam, dörddə də olacam. Belə ola bilər. Ancaq xidmətlə bağlı mən xidmət etmək niyyətində deyiləm daha. Amma mən orada, baxın, minlərlə döyüşçü qardaşlarım var, minlərlə Azərbaycan əskər balaları var. Heç olmasa onlar təhlükəsiz yaşasın, təhlükəsiz xidmət etsin. Heç olmasa onların valideynləri artıq güvənli olsun. Bilsinlər ki, balaları güvənlərlərdədir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.